işləyir. Deməli, mən Səfərov Azər Salihoğlu, Qarabağ müharibəsi iştirakçısı, Yevlax rayon qoyum rəsi kəndinə gəlmişəm. Deməli, Yevlax rayon qoyum rəsi kəndində bizə ayrılmış aqrar silahatlar dövründə pay torpağı keçmiş bələdiyyə sədri Məmmədov Qabil zəbd edib, saxta sənədlərlə ələ keçirdib. Polisə müraciət eləmişik, prokurorluğa müraciət eləmişik. Polisin qərarı var, o adam haqqında 320.2 ilə iş qaldırılıb, amma ondan yuxarı gedə bilmir. Niyə görə gedə bilmir? Deməli, həmin bu adam kənddə nəinki mənim torpağıma, 41 nəfər adamın da, vətəndaşın da torpağına saxta yolla keçirdib öz əlinə. Saxta, tam saxta. İndi mən müraciət eləmişəm məni güc bəla ilə. Əsasən də bu adamın cinayətlərini ört-basdır eləyən və cinayətkarı əsl korrupsiya faktını elədiyim şikayətlərə baxılmaması, biz mənə elədiyim şikayətlərə görə və mənim ailə üzvlərimə mənəvi terror keçirilir. Onun da səbəbkarı odur ki, onun oğlu Süleymanzadə Rahil Qabil oğlu Ailə Qadın Uşaq Problemləri Komitəsinin hüquqşünasıdır. Bahar Muradovan sağ əlidir. Qızı ambusman aparatında Vəfə Əskərzadə güya məsləhətçidir. Deməli, həmin ambusman aparatın məsləhətçi yaşlı anama, 70 yaşında yaşlı anaya gedib orada qabağın kəsib deyir ki, sizin başınıza oyun açacaq. Həmin o Rahil Süleymanzadə adı güya gedir. Bahar Muradovan vəsiqəni qoyub cibinə, düşüb rayonların canına. Bu nədir bələdiyyə, bu nədir torpaq işləri ilə məşğul olur. Atasının elədiyi cinayətləri öt basdı eləyir. Hamısını şikayət eləyirik. Mənim kənddə bir baba evim var, onu da Rahil əlimizdən alır. Onu da əlimizdən alır. Orada qardaşımın həyat yoldaşı. Hücum eləyiblər bir dəfə, həmin o Rahilə görə. Qardaşımın uşağı psixoloji travma keçirilibdir. Bax, bu dəqiqə ailələr dağılır. Şikayət eləyirik həmin bu komitəyə, Ailə Qadın Uşaq Problemləri Komitəsinə, ambusman aparatına. 4 ildir müraciət eləyirik. 4 ildir müraciətimizə baxmırlar. Əvəzində. Verirlər bizi məhkəmələrə. Buradan onların aparat rəhbərləri yığır hüquq-mühafizə orqanlarını qoymur işləməyə. Məhkəmələrə yığır. Məhkəmələr bizə, mənim qardaşım uşağı xəstədir. Onlara cərimə yazdırırlar. Məhkəmə, Yevlax rayon məhkəməsi sədri var. Ağa Qara deyən hakim. Toğrul Əliyev. Bizim tələbimiz budur ki, bütün nə qədər o işlərin hamısı var, ailəlikcə, təqaüdçə, atam-anam xəstə düşür. Mənim atam 50 il dövlətə xidmət eləyibdir. Həmin o Yeni Azərbaycan Partiyasının rayonda yaradıcılarından olubdur. Təşkil eləyib. Qarabağ müharibəsi dövründə səhiyyənin müdürü olduğu üçün o həmin o sağlamlıq mərkəzini hərbi qospitala çevirib. Atam hərbi həkim işləyib vaxt ilə. Bizim dövlətə həmişə xidmətimiz olur. Amma təəssüflər olsun ki, həmin o cinayətkarları burada saxlayıb, onlara himayədarlıq eləyənlər, bu ayrı vaxtı Bahar Muradovada, Səbinə Əliyevada dövlətdən, dövlətçilikdən danışırlar. Hansı dövlətçilikdən danışırsınız? Sizə dövlət buranı veribdir ki, bura bilinmir, kommersiya strukturadır. Yoxsa nədir? Mən dövlətimdən ötürü özümdə, valideynlərimdə, dövlətimdən ötürü ölümə getməyə hazırım. Amma mənim bugünkü gün haqlarım, hüquqlarım pozulur. Bu nə qədər 4 ildir bizi yazırıq, bizi verirlər məhkəməyə, cərimə yazdırırlar ki, bu bizə təzyiqdir ki, deməli, cinayətkarın himayədarlıq eləyirlər cinayətkara. Cinayətkara himayədarlıq eləyirlər ki, qoy onun cinayətin üstünə açılmasın, qoy əzilsin. Və həmin o cinayətkar kəndin içində gəzəndə qosu-qosu gəzir ki, qolçamaq təfəkkürü bir adamdır. Görürsünüz, qanun yoxdur. Deməli, o bizim qanunlarımıza tüpürür. Ki, belə adamların sayəsindəki onlar kömək, nə maraqlar var, onu özləri bilirlər. Bilmirəm, hansı maraqlara qulluq eləyirlər. Onları, mənim də ailə üzvlərimin də hüquqlarımız pozulub. Hüquqlarımızı pozulanda o komitələr insanların hüquqlarını qorumalıdır. Onlara bu bizim tələbimizi. Onlara bu dövlət ona görə verir ki, bizim onun vətəndaşının hüququnu qorumaq. Səbri Əliyevan 4 ildir qəbuluna düşə bilmirəm. Amma gedib Xaçaturyan Xocalı faciəsini törənə canini ziyarət eləyir. 4 ildir qapıya gələb. Bax, bu dəqiqə durun, gedən qəbula. Deyəcəklər ki, yoxdur orada. Xaricdədir, tədbirdədir. Ancaq bu komitələrin işi bu işlərlə məşğul olur. Şəkil çəkib paylaşmaq. Nə qədər şəkil çəkib paylaşasınız? Aparat rəhbərləri yığırlar, mühafizə orqanlarını, cürəbəcür orqanlarını yığırlar ki,
cinayetin üstünü örtbasdır eləsinlər. Oğlu kızı görün bizim komitan hansı ki vətəndaşın hüquqlarını qorumalıdır. Görün hansı işlərlə məşğul olurlar. Görün bunlar nələrlə məşğul olurlar. Gəlin gələk görək qəbul eləyə bilirlər, qəbul eləyə bilirlər. 4 ildir təbih döyürük. 4 ildir ailəm uşağım xəstə düşmüş ki, sən mənim haqqıma girirsən bahar burada var. Sən səbir eləyə bilirsən bizim haqqımıza haqqıma girirsən. 4 ildir mən biz yazmadığımız sən nə qədər sən adama telegram vurarlar. Nə qədər pozurlar. Bu qədər ən azından bir insan kimi olsun da vəzifənizi mən gördüm bu komitələr hansı işlə məşğul. İnsanın da bir yatanda gecələr bir vicdan əzabı çəkə bilirsən ki, sənə görə bizim ailə dağılır, mənim qardaşım ailəsi orada torpaqda yer əkir. Heç bir yerdən gəliri yoxdur. Xəstə uşağın ona ki, rahat gəlib onu əlindən almaqdır. Bu nə dərəcədədir? Buna nə adı vermək olar? Bizim qazımızın nəyə görə hüquqi pozulmalıdır? Səbir Əliyev programı. Niyə bizi dinləmir? Keçmiş bələdiyyə sədri Məmmədov Qabil. Oğlu burada işləyir. Adı güya burada ailə qadında işləyir. Bütün günü rayonda şey işləri ilə məşğuldur. Torpaq işləri ilə. Atası saxta işlərini ötbasdır eləmək üçün. Cibinə qoyub vəzifəni səlahiyyətlərindən istifadə edirlər. Neçə ildir bu problemi yaşayırsınız? Bu problemi düz 4 ildir mən yaşayıram. 4 ildir yaşayıram. Fakt bax, buradan da elan edirəm. Baş prokurorun da qəbul olmuşam. Gedin araşdırın. 2020-ci ildə onun atasının aldığı sənədlər Yevlax Əmlak Komitəsinin əlbirdir. Saxta işləri bir yerdə görülür. Bütün aldığı çıxarışlar hamısı saxtadır. Hamısı saxtadır. Xeyr, biz istifadə eləməmişik. Qohum olmuşuq, onun istifadəsində olmuşuq. Amma ondan başqa da islahatlardan gizlədilmiş 70 hektar dövlət torpağı var. Biraz da deyirəm, bax deyirəm ki, dövlət həmin o adam islahatlar vaxtı bəli, keçmiş bələdiyyəsində gizlədibdir, saxtaya. Məmmədov Qabil Süleyman oğlu. Keçmiş mal binəsi, qoyun binəsi sədir. Qoyun binəsi, bəli, keçmiş bələdiyyəsində. Sovet dövründə həmin adam o vaxtı deyilən aqroprom vardı. Kənd təsərrüfat üzrə müavin. Taladı, həmin o 90-cı illərdə özbaşınalıq dövründə nə qədər fermalar vardı, onlar hamısı insanlara, xalqa məxsus idi kənd. Kəndin bütün hamısını əlindən aldı, özü qanunsuz şəkildə varlandı və sonra da o cinayətlərini örtbasdır eləməkdən ötürü evlatların belə yerlərə təhkim edib ki, onu müdafiə edir. İndi oturub bələdiyyə sədri işləyir. Geçsinlər, araşdırsınlar, onu bələdiyyə vaxtı işlədiyi, yalandan torpaqları yararsız vəziyyətə, yararsız göstərib, hamısı saxtalaşdırıb əllərinə keçir. Yararsız vəziyyətə salsa da o torpaqlar çox kimi ki, satılıb. Onu yararsız göstərirlər dövlətə. Bəli, mənimsənlifdir, hamısı çıxarışdır. Sürü və qohumlarla hamısı çıxarışdır. Kimlər tərəfindən mənimsənlifdir? Özü tərəfindən, Qabil Məmmədov, oğlu qızı da onu müdafiə edirlər. Mən bugünkü gün mənim şikayətim sırf komitədəndir. Onun rəhbəri Bahar Muradovadandır. Onun rəhbəri Səbinə Əliyevadandır. Onlar müdafiə edirlər bunları. Onlar müdafiə edirlər. Onlar gizlədirlər. Salıflar bizi küçələrə, biz ailə, uşaq, atam, anam. Bu nə deməkdir? Buna nə adı vermək olar? Buna nə adı vermək olar? Mən buradan müraciət edirəm, bax, bu komitələr ümumiyyətcə, bunlar özlərini elə aparırlar ki, buraya indi də gedir. Elə bir komersiki bir strukturdur. Onların özlərinin şəxsi məsələlərini həll eləməyə gəlir. Bu bir dəqiqə gedir, rəhbərləri yoxdur. Hə, heç vaxt olmur. İşçi çıxmır. İndi bu komitə, bilmirəm mən, bu nazirlər kabinetinə tabidir, ya parlamentə tabidir. Bu müzakirə çıxarsına görə qədər, bu komitələrin fəaliyyəti nədir? Ailə qadındır, mənim ailəm, qardaşımın ailəsi dağılır. Burada bu cür problemlərlə yaşayırıq. Qəbula gəlib bir sən ən azından qəbul edib dinləməlisən axı qarşı tərəfə. Və sizin vəzifəniz budur axı. Siz mənim bizim hüququmuzu niyə pozursunuz? Bir dəqiqə, sizin götürürüm. Siz de bak buraya gelmişsiniz. Abimizin hüququ taklanan Nazi kardeşim. Səbinə Əliyev kararı olsun. Bu işi tamamıyla pis vəziyyətlədir. Əsəb keçirdi başdan yana. Özü pis vəziyyətlə düşüb. Tezliklə bu işe bakılsın. Kardeşimizin işi tamamıyla həll olur. Mən döyüş yoldaşlarım, onlar mənə dəstək edir. 4 ildir bu adamları mən özür istəyirəm. 4 ildir hamısına borçluyam, gedir soruşur. Hamısına borc almışam. Kredit, borc, vəkil, məhkəmə qəsdən belə eləyirlər ki, belə deyək də mənim mənəvi terror. Qazımızı kəsirlər, atam anam işdən çıxartdırırlar.
ne bileyim insana ait o zarar vuracak ne yer var hamısını eliflerler. Tüm mekemeler değerli mekemeler sözümüze bakmıyor. Tüm mekemeler safçıyor. Aparat rehberleri, güya. Aparat rehberleri ancak sen gelip tapşırırlar, bak ben mektubular. Müzibat organına sen gelip tapşırırlar. Mehkemelere tapşırırlar ki, bize zerme yazsınlar ki, biz husus kalalım. Onu ödeyebilmeyen, bu adı olmasın. Yani aynı gelecek geceler yok. Yoktur abi burada, gelecek faizde gelecek. Öğürce de karşıda gel. Bu yanda, bu yanda, bu yanda. Bunlara bir plan var mı? Bunlar hansı işler görürler? Burada hansı teşkilat işler görürler? Burada ancak benim kimi insanların evini yıkırlar. Benim kardeşimin ailesi dağılır. Esen beseleyi tutun şunu. Abi! Gel ya bu şeydi. Ben dördüm. Ben gelmiştim buraya. Size göstereyim. Şimdi bak bunlar bu vaziyette. Bunlar bu vaziyette işliyor. Hiçbir işte yoktu. Gelmirler işe. Vesikanı verirse rahat kimdir adamla Allah salıflar. Söylerek onun bunun evini yıkmak anlaşıldı. Hamımızın hükmümüzü tuttuğunu. O gazi kardeşler de benlerle ilgilenen söylüyorlar. Bilin. Yani bu devlet organlarına buradan müracaat ediyorum. Bu adamlardan gidin tanış olun bunların işine. Bunların iş faaliyeti ömrü boyu bu olur. Ömrü boyu bu adamlar bu işlerle meşgul. 4 ildir, 5 ildir ben burada tepik dövürüm. Yazır, telegram vurur, şerh telemehletten vurur. Kardeş, benim ailem şu an psikolojik, ailemizde bir tane az yaşlı onlara tesir gösterir. Cerme yazmayıflar. Kalan hamımıza cerme yazdırırlar. Ver şikayet elini yazılacak. Ben sen sözümü kesmek istiyorsan, ay var burada var. Sen devlete ayrı vaxt danışanda devletçilikten danışırsınız. Vətənpərvərlikten danışırsınız. Budur sizin devletçiliğiniz. Bu da size devletin dinasını hizmet gösterirsiniz. Bu fason gösterirsiniz da bu şekilde gösterirsiniz. Əsəb sistemlerin pozunu neynəməliyiz? Bizi qəst eləməliyəm mi? Axırı heyl olmalıdır da başka yolu yok. Var mı adamlar o harda doğru gelir? Harda doğru. Canım vətəndaşın qəbul eləməlidir. Bəli, sizi buna göre təyin edinizdir. Bura ki devletçiliği qurarsınız. Onun vətəndaşını qəbul eləyəsiniz. Onun hüquqlarını qoruyasınız. Siz onun hüquqlarını qoruyan təşkilat deyil, o hüquqları pozan təşkilatsınız. Siz ancaq bu işlərdən məşğul olursunuz. Şəxsi işlərdən şəxsi ofis kimi rəftar edirsiniz. Eyni sözü. Hanım bizim qazının nəyə görə hüququ tapdalanmalı? Bir adam yox, sual qəbul edir. Yox. Am söz bir dəfinə məşğul. Deməli, qadın aşağı. Am söz 4 ildir, 5 ildir bunlar öz biz defterimle meşguldu. Ancak yazık millet çapar. Müracaat edin mehbuatına ki belki bunlara bilet satı. Benim sözüm belki bunlara satılır. Onu da götürüp aparat rehberleri zengirmeye diye sürebe dönüp bahsedilerine ki onu şey paylaşıp göndermeye. Bu ne demekti? Bu ne meksedi taşıyın? Bak siz deyin ay mehbuatçılar, ay gaziler, ay polisler. Bak siz deyin ne meksed taşıyın?